Avropa Şurası Parlament Assambleyası cinayətkar əsirlərlə bağlı məsələni müzakirəyə çıxarır, ancaq Qarabağda Ermənistan minalarından həlak olan mülki insanları unudur. Bunu Avropa Şurası Parlament Assambleyasında Avropada Milli Azıqların Qorunması adlı məruzənin müzakirələri zamanı Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov deyib. As my colleague from Armenia Avetisyan here, I would like to address him that, you know, Erməni deputat burada söylədi ki, mina xəritəsini verməyə hazırdılar, ancaq güya Azərbaycan istəmir. Mən isə indi buradan tələb edirəm. Azad etdiyimiz ərazilərin mina xəritəsini verin. Avropa Şurası Parlament Assambleyası cinayətkar əsirlərlə bağlı məsələni müzakirəyə çıxarır. Ancaq Qarabağda Ermənistan minalarından həlak olan mülki insanları unudur. Xankəndidə, Xocalıda, Ağdərədə yaşayan ermənilərlə barışıq vaxt məsələsidir. Buna nail olunacaq. Bir daha təkrar edirəm. Onlar bizim vətəndaşlarımızdır. Assambleyamızı məlumatlandırmaq istəyirəm ki, Azərbaycan multikultural ölkədir. Multikulturalizm ölkəmizdə həyat tərzidir. Əsrlər boyu müxtəlif dinlərin və mədəniyyətlərin nümayəndələri birgə mehriban yaşayıblar. Müxtəlif etnik qrupları təmsil edən insanlar birgə yaşayıb yaradıblar. Hətta bugün Azərbaycanda 30 min erməni yaşayır. Halbuki Ermənistanda bir nəfər də olsa Azərbaycanlı yoxdur. Mənim ailəm Ermənistandan zorla çıxarılıb. Even my own family forced to leave Armenia.